20 sınaq birinci qruplar üçün olan kitabçadan belə bir suala baxaq. Deyir ki, açarları qapadıqda hansı lampa közərər? A və B dövrələrini verib. Gəlin bu dövrələrə baxaq. Görək dövrələr hansı elementlərdən ibarətdir. Baxırıq ki, burada yarımkeçici diod var, lampa var, açar var və bir dənə də mənbə var. Eyni şəkildə digər dövrədə eyni elementlərdən təşkil olunub. Birinci dövrədə tutaq ki, açarı qapadıq. Açarı qapayanda nə baş verəcək? Bilirik ki, cərəyan mənbənin müsbət qütbündən mənfi qütbünə doğru hərəkət edir. Buradan cərəyan gələcək, gəlir dioda. Bəs diodun xassəsi nədir? Diod bir tərəfli keçiriciliyə malikdir. Yəni diodda yalnız bir istiqamətdə cərəyan keçir. Əgər diodun P və N tərəfləri desək bunlara, P tərəfini mənbənin müsbət, N tərəfini mənfi qütbünə birləşdirsək, gələn cərəyan buradan dioddan keçəcək, lampanı işıqlandıracaq və gələcək mənbənin mənfi qütbünə. Ümumiyyətlə yadınızda bir şey saxlayın ki, diod iti ucu istiqamətində gələn cərəyanı keçirdir. Yəni cərəyan iti ucundan eyni istiqamətdə olmalıdır. Buradan baxırıq ki, birinci dövrədən cərəyan keçdi. Gəlin görək ikinci dövrədə nə baş verəcək? İkinci dövrədə burada qapasaq nə baş verəcək? Yenə burada müsbət qütb buradır, mənfi qütb buradır. Dedik ki, müsbətdən gələcək, cərəyan gəlir, lampadan keçir və burada artıq görürük ki, diod burada tərs birləşib. P, N işarə etsək, diodun P tərəfi mənfi qütbə, N tərəfi müsbət qütbə birləşib. Yəni tərs birləşib. Tərs birləşmədə də baxın, bu cərəyanın istiqaməti ilə diodun iti ucunun istiqaməti bir-birinə qarşıdır. Yəni əks istiqamətdədirlər. Ona görə də bu dövrədən cərəyan keçməyəcək və lampanı cərəyan közərtməyəcək. Ona görə də biz deyirik ki, bu dövrələrin içərisində yalnız A dövrəsindən cərəyan keçmiş olacaq.